Hello əzizlərim. Səlimin, yəni oğlumun ətirlərini göstərirəm. Hələ bir 3-4 dənəsi də var. Vallah hara qoymuşam bilmir. Effekti bəyəndim. Deməli, bu əsətdir. Bundan əvvəlki TikTok videomda göstərmişdim. Bu gün almışam. Bu gün ayın 19-udur. Daha sonra bunu Nar Beauty-dən göndərmişlər. Bleu de Chanel. Chanel-in birə-bir ətridir Nar Beauty-dən. Hansı səhifəmdə olmalıdır? Instagramımda da var. Nar Beauty yazın, çıxın. Bu qədər qalıb. Bu, valla bilmirəm, Molekul 01-in Dubai variantıdır. Unisex-də əslində bu. Amma kişilərə daha çox uyğundur. Elə unisex var ki, qadın ətrinə oxşur. Eləsi var ki, kişi ətrinə oxşur. Bu da Chanel-indir. Bleu de Chanel. Bleu Chanel-dir, Bleu de Chanel-dir. Nədir o? Bu orijinal Faberlic-də platinyumda çox gözəl ətri var. Bizdə Səlim arası getmək istəyəndə tez ətirlərini göstərir ki, mənə ətirləri verir. Niyə mən belə gizlədirəm Səlim? Səlimin əlinə keçsə bu pulverizatorların hamısını çıxarır. Başına, içindəki çöpün başını daş salacaq. Sonra yenə belə bir Faberlic-dən var. Formen, 8 element, 8 element, 8-ci element. Sonra nə var? Bunu vaxt bu əslində Dinar unisex-də mən bir ara kişi ətirlərini, xoşlar ətirləri sevirdim. Qadınlar da istifadə edə bilər, kişilər də. Amma sonra gördüm, yox, daha çox kişi ətridir. Burada yüngül, sərin, hardasa sabun titri verir. Bu nədir bizdən? Bu da Avon-da Elite Gentleman-da Şıqqımın dökləridir. Bu ikisi də Alhambra-dır. Çox qəşəng qalıcılıqları var. Bunları mən Lakmiyədən almışdım. 11 manat almışdım heçə. Bu burların qiymətini bilmirəm. Valla, əsədi biləm ki, 21 manat aldım. Salvo Intense. Dior Sauvage deyirləri. Baxın, o çoxları savaş deyir. Sauvage-dir, Sauvage. Sauvage. Neysə, bildiniz onun. Bu bursadakı Alhambra Avan. Aventus var ya, Aventus-un küpudur. Belə. 3 dənə də burada belə. Biri Ədə Taşpınardandır. Biri Blake-dir. Antiprespirantlar doğumun. Baş biraz xarab olubdur. Bu da Storm-dur. Bu Storm-lardan qadınlar üçün olanda alam. Nəsə pulverizator yerində problemi olur. Çünki elə olub ki, sumkama qoymuşam yayda. Pulverizator yeri xarab olub. Uçub gedib özü üçün dağılıb. Neyiniyibdir. Səlmin ətirləri bu qədər. O 3 dənə ətir də tapsam. O 3 dənə ətir əslində belə deyək də. Fake Dubai. Kitayın Dubai variantlardır. Amma qalıcılıqlar yaxşı. Baxmayaraq 10-12 manatlığı idilər. Amma çox qəşəng idilər də. Yəni qalıcılıqlar da. Sadəcə dedim ki, qoyum qırağa. Qutardıqca çıxardım. İnansız. Səlimin əlindən hara soxmuşam Səlimin dükülərini tapa bilmirəm. Belə. Səlimin də ətirləri bu qədər. Ətri bol olsun. İnşallah Səlimlə Fransaya gedəndə özümüzə qəşəng-qəşəng ətirlər gətirərik. Sizlərlə də bölüşərik. Biz ətri anabala sevirik. Bizim rəhmət düşməyən atamız da ətir sevir. Bizim cənnətə qapısı bağlı olan ətir sevməyə rəhmət düşməyən atamız da bu Səlimin papçıqası da ətir sevən idi əslində. Mən ətirli insanları sevirəm. Xoşdurum. Onu sevmirəm. Yəni ətir sevirəm. Ümumilikdə. Belə əzizlərim, sizləri sevirəm. Xoşça qalın, gələn görüşlərdə. Niyə efek qoymuşam? Başa gönlüm, belə istəyir. Çünki bizdə millətin işi gücü qutardı. Ya plastika erişəcək, ya efektlər gedmiş dərdiniz çəkildi. Sevirəm sizləri. Xoşça qalın, əzizlərim. Belə sinyaşqaya oxşadın, ne?